final xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Nazirlər Kabinetinin 2020-ci il 23 oktyabr tarixli qərarı ilə oktyabrın 24-ü gecə saat 00-dan etibarən Respublikanın daha bir neçə şəhər və rayonlarında operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin habelə yükləşən avtomobillərin hərəkəti istisna olmaqla giriş-çıxışına məhdudiyyət qoyulur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən axaraza verilən məlumata görə, COVID-19 virusunun yayılmasının onun törədə biləcəyi fəsadların qarşısını alması məqsədi ilə Zaqatala və Qax rayonlarına giriş və çıxışlarında xüsusi karantin postları qurulub. Postlarda polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları yüzləndirilmiş rejimdə xidmət aparırlar. Həmçinin rayonların daxilində polis nariyyatları tərəfindən istimai iaşə müəssisələrində insanların daha çox toplaşdığı ərazilərdə nəzarət profilaktikası tədbirləri keçirilir. Düşmənin bölmələrimizə hücumu cəhdinin qarşısı alınıb. Yeni Sabah xəbər verir ki, Müdafiə Nazirliyi bununla bağlı məlumat yayıb. Məlumata görə, ötən gün Ermənistan Silahlı Qüvvələrin bölmələri Sünik Zəngilan yolu istiqamətində bölmələrimizə hücum etməyə cəhd edib. Bölmələrimizin sərt müqaviməti ilə rastlaşan düşmən geri çəkilməyə məcbur edilib. Düşmən qüvvələrindən əsir götürülənlər var. Ermənistanın başnaziri Nikol Paşinyanın qızı Məryəm Paşinyan sosial şəbəkədə saxta hesablarla Rus xalqını təhqir edir. Yeni Sabah xəbər verir ki, Nikol Paşinyan tərəfində koordinasiya edildiyi deyilən səhifələrdən birində Rusları Ermənistandan qovlamalıyıq, Ruslar olmadan qazanacağıq, yaşasın Nikol Paşinyan və Anna Akopyan başlığı ilə statuslar paylaşılıb. Ümumiyyətlə, sosial şəbəkələrin erməni segmenti Rusiya prezidentini təhqir edən və anti-Rus ruhlu yazılar və səhifələrlə doludur. Bu səhifələrdən biri Ermənistanın baş naziri Nikol Paşinyanın qızı Məryəm Paşinyan tərəfindən şəxsən koordinasiya edildiyi deyilən Margo Margarita səhifəsidir. Əmin təxəllüslə yazan Paşinyanın qızı saxta səhifədən anası Anna Akopyanın fotosu ilə ən böyük qadınlar erməni qadınlarıdır başlıqlı statusla paylaşıb. Rəcəb Tayyip Erdoğanın Fransa prezidenti Emmanuel Macronu və bu ölkənin İslam dininə qarşı apardığı siyasəti sərt tənqid etməsindən sonra rəsmi Paris Ankara'dakı səfirini məsləhətləşmələr aparmaq üçün geri çağırıb. Baku Tablis Oxaza istinadən xəbər verir ki, bu barədə Fransa Pres agentliyi məlumat yayıb. Həmsinin Türkiyənin Fransadakı səfiri İsmail Haqqı Musa Fransanın Xarici İşlər Nazirliyinə çağırılıb. Türkiyə səfirinə bildirilib ki, bunun səbəbi Erdoğanın Fransa əleyhinə aşağılayıcı çıxışlar etməsidir. Azərbaycan Dağlıq Qarabağ müharibəsində qələbəyə yaxınlaşır. Redaktoras xəbər verir ki, bunu Siyasi Araşdırmalar İnstitutunun direktoru Rusiyalı politoloq Sergey Markov Facebook səhifəsində yazıb. Politoloq qeyd edib ki, bəlkə də bir neçə saatdan sonra Azərbaycan ordusunun tutacağı mövqeylər Ermənistanla Dağlıq Qarabağı cənubdan əlaqələndirən basın dəhlizini atəşlə bloklamağa imkan verəcək. Markov əlavə edib ki, Şimali dəhlizi təqribən bir həftə bundan əvvəl bloklanıb. Orada hər şey atəş altındadır. Azərbaycan ordusu havada tam üstünlüyə malikdir. Dağlıq Qarabağın cənub dəhlizi mühasirəyə alınandan sonra Ermənistan ordusu ümitsiz vəziyyətə düşəcək. Bu halda müharibəni davam etdirilməsi erməni ordusunun hərbi forması geyinmiş insanları məhv etməyə bərabər olacaq. Bu heç kimə gərək deyil. Onun fikrincə bu danışıqlar artıq atəşkəs barədə deyil, sülh haqqında olacaq. Rusiyalı politoloq vurğulayıb, danışıqlar sülhün şərtləri barədə Ermənistan qoşunlarının Azərbaycanın bütün ərazisindən tamamilə çıxarılması şərtləri haqqında və erməni əhalinin vəziyyəti haqqında olacaq. Həmin danışıqlarda əsas təşkilatçı və vasitəsi Rusiya olacaq. Vladimir Putin çıxışı məhz bunu barədə idi. Hərçənd o vaxtı bunu hamı başa düşmədi. Putin isə artıq bilirdi ki, bir neçə saatdan sonra regionda siyasi vəziyyət əsaslı şəkildə dəyişəcək. Azərbaycanın müharibədə qələbəsi yaxınlaşır. Baş savuş Bəşirov Araz Adiloğlu
torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə verilən tapşırıqları layiqincə yerinə yetirir. Axıraz Müdafiə Nazirliyindən istinadən xəbər verir ki, o düşmənin 19 canlı qüvvəsini snayper tüfəngi ilə məhv edib. Sosial şəbəkələrdə Ermənistan silahlı qüvvələrində Azərbaycana qarşı azyaşlının döyüşdürüldüyünü əks etdirən görüntülər yayılıb. Gensabaz xəbər verir ki, videoda azyaşlı uşağın əsgər formasında ordumuza qarşı istifadə olunduğu görülür. Bunu etməklə Ermənistan bir çox beynəlxalq konvensiya və normaları BMT-nin Uşaq Hüquqları Konvensiyasını açıq şəkildə pozur. Qeyd edək ki, Ermənistan Kiyevlərlə ordunun həmçinin ərzaq, hərbi geyim, tibbi ləvazimatlar və s. təhsisat növlərində çorluq çəkməsi ilə bağlı kifayət qədər materiallar dərc edilmişdir. Rusiyanın neft daşıyan tankerində patlayış baş verib. Axaras xəbər verir ki, Rusiyanın Azov dənizindən üzən General Həzi Aslanov neft tankerində 2 patlayış baş verib. Gəmidən 13 heyət üzvündən 10 nəfəri xilas edilib, 3 nəfərin axtarışları aparılır. Tanker Rusiyanın Rostov vilayətinin Qafqaz limanından yola düşüb. İlkin məlumata görə tankerdə yük olmayıb. Patlayış neft məhsullarını buxarından yaranıb. Azərbaycan torpaqları işğal edilərkən, azərbaycanlı qardaşlarımız qətlə yetirilərkən gözləri və dilləri bağlı, qulaqları çar şəkildə gözləyənlər vardı. Axaras xəbər verir ki, bu asqılamaları ilə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan çıxış edib. Həmin kəslərin bugün etdikləri döyüşlər dayansın, asqılaması riyakarlığın zirvəsidir. İki dövlət bir millət olduğumuz Azərbaycan işğal altındakı torpaqlarını azad etmək uğrunda mübarizəsində hər cür dəstəyi verməyə davam edəcəyik. Son 5 gündə Ermənistanda koronavirusa yoluxanların sayı kəskin artıb. 18 oktyabrda cəmi 766 nəfər yoluxmuşdursa, dünən bu rəqəm 2474, bugün isə 2213 nəfər olub. Bəli, dünyanın çox yerində o cümlədən bizdə də mövsümlə əlaqədar yoluxma sayı artıb. Amma cəmi 2 milyon əhalisi olan Ermənistanda son 5 gündə 2000 civarında yoluxma halının olması maraqlıdır. Axaras xəbər verir ki, bu sözləri ekspert Natiq Cəfərli qeyd edib. Ekspert artıq bir müddətdir səsləndirilən məlumatlara toxunub. Bəzi məlumatlara görə, Qarabağda ağır məğlubiyyətlə üzləşən böyük itkilər verən Ermənistanda əhali artıq buluşmaq istəmir. Rüşvətlə və ya tanışlıqla COVID-19 testini pozitiv yazdıraraq azı 14 gün karantina gedirlər ki, ordudan yayına bilsinlər. Test pozitiv çıxan orduya aparılmır. Bu, ehtimalla gücləndirilən daha bir fakt odur ki, son 5 gündə test pozitiv çıxanların çoxu 20-55 yaş arası kişilərdir. Əgər belədirsə, deməli, Ermənistan cəmiyyətinin müqaviməti sınıb vuruşmaq istəmir. Düz edirlər, zaten artıq hər şey bitib, tam qələbəyə az qalıb. Allah əsgərlərimizi və ordumuzu qorusun.